Hər vaxtınız xeyir dostlar. Sizə söz vermişdim ki, bu gün üçün Saşanın real çəkisini sizə çəkib səhifəmdə çəkisini çəkib paylaşacağam. Yəni bildiyinizə görə Saşanı satışa qoymuşam dostlar. Kim bilmirsə də artıq Samut məşhur Saşası satışdadır. Xətti dresel xəttidir və 9 ayındadır. Heç bir dişi görməyib. Əgər kimdə köhnə qan rizenlərdən varsa da, həmən köhnə qan rizenlərin dişisi ilə bu Saşanı cüta vurub, yəni nəhəng bala əldə eləyə bilər. Baxın dostlar, təmiz rizen belə olur. Maşallah olsun. İndi sizə çəkisini göstərəcəm. Çəkisinə də baxın. Görün nə nəhənglikdədir. Hə dostlar, tərəziyə tut. Tərəzimizi yandıraq və səbətimizi qoyaq və tara verək. Bir dəqiqə. Deməli, tara verdik. Tut orada. Tərəziyə yaxın tut. Ya Allah, bismillah. Hə, verirəm. Deməli, dostlar, 8 kilo 575 qram. Bu dovşan 600 qram arıqlayıbdır dostlar. O da tükünü dəyişir. Tükünü dəyişdiyinə görə arıqlayıbdır. Həm də ki, yemini azaltmışam. Niyə azaltmışam? Çünki həddindən artıq nəhəng idi. Hə dostlar. Baxın çəkisinə də. 8 kilo 575 qram. Əgər Saşanı kim əldə eləmək istəyirsə də səhifədə əlaqə nömrəsi var, nömrənin WhatsApp-ı da var. Yəni qiyməti də münasib qiymətdir. Yəni öz qiymətindən qat-qat aşağı qiymətə verilir. Kim istəsə səhifədə nömrə var. Nömrə ilə əlaqə saxlayın.